Demeli birinci testte this week varsa indiki zamanda orada geleceği bitmiş ya da bilmeliyiz. Ve gelecek zamanda olabilirdi tabii ki ama gelecek bitmiş olmazdı this week'in. Ona göre D variantını çıkarıq. Y variantı keçmiş zaman ümumiyyətlə verə bilmərik. Qalırıq A, B, C variantı arasında. İkinci tərəfdə də there is going to be another one next week var. Gələcək zaman. Yəni keçmişə nəzərən gələcək would işlədə bilmərik. Hər hansı bir keçmişlik yoxdur və ya bitmişlik yoxdur. Ona görə C-ni çıxırıq. Qalır B variantı. Deyir ki, çox məşğulsansa əgər bu həftə iclasa iştirak etməyə ehtiyac yoxdur. Gələn həftə biri də olacaq və sən ora gedə bilərsən. Yəni B variantı doğru cavabdır. İki asan test edim. Ümumiyyətlə bu ifadəni bilirik ki, would you like, istərdim mi? Deyir ki, sanki ev tapşırığında problem yaşayırsanmış kimi görünür. Mənim sənə kömək etməyimi ev tapşırığında istərdim mi? Would you like? Yəni D variantı. Üçüncü testdə deyir ki, düşündüm ki, açarlar məndə idi, yəni üstümdə idi, belə deyək. Amma deyir, mən onları paltomun cibimdə tapa bilmirəm. Mən onları digər paltomda, deməli, neyləmişəm, qoymuşam da, tərk etmişəm, belə deyək, unutmuşam. Yəni, birincisi burada artıq bunu evdə, o birisi paltomun cibində qoyub gəlmişəm. Yəni, artıq burada biz, deməli, Would rather yaxşı olardı ki, mən qoymuş olardım. Tərcümə ilə seni ümumiyyətlə deyə bilərik, bilməliyik. Ona görə çıxırıq. Sonra A, B, Y variantındansa bizə bitmişlik lazımdır burada. Yəni, muşmiş bitmişlik də yalnız D variantındadır. Həm bitmişliyə görə tərcümədə deyirik ki, mən onu o biri patioda qoymuş olmalıyam. İkincisi də ki, deduction var. Yəni, bu hazır ki, əyində olan patioun içində tapmır açarı. Nəticə belə nəticəyə gəlir ki, yəqin hə, o biri paltonun cibində qoyub. Ona görə doğru cavab olmalı idi D variantı. 4-də deyir ki, mən eşitmişəm ki, Mr. Banner deməli, bu kursdakı ən köbud müəllimdir. Deyir ki, yaxşı olar ki, sən başqa bir müəllim tapasan ya da tapmağa çalışasan, yoxsa yaxşı qiymət ala bilməyəcəksin. Yəni, burada məsləhət verir də, yaxşı olar ki, A variantı tərcümənin də qaydanın da düzdür və had better try. B variantı ola bilmir, B, C, Y variantı ola bilməz. Çünki onlar bitmişdədir, sən başqa müəllim tapmağa çalışmış olmalısan falan deyə bilməz. Çünki hələ də bu kursdadır, yəni olub bitən bir şey yoxdur, ona görə onları verə bilməz. You would try da, yəni sən çalışardın. Nə ardınənin tərcüməsindən düz gəlmir, nə də ki, willing keçmişini budur burada verə bilmərik. Çünki keçmişə nəzərən gələcək işlədəcək, hər hansı bir belə deyək, gələcəyimiz yoxdur əlimizdə. Ona görə doğru cavab A variantı idi. Müəllim pistir deyə yaxşı olar ki, sən daha yaxşısını başqa birini axtarıb tapasan. 5-də yenə də birinci tərcüməyə baxaq. Deyir ki, deməli, sən imtihandan bir gecə əvvəl tez yatmalısan. Yaxşı bir gecə yuxusu, bütün gecə oxumaqdansa, yəni yaxşı bir gecə yuxusu yatmaq, belə deyək də, gecəni yaxşı yatmaq daha yaxşı bir şeydir. Nəinkidir, bütün gecə çalışasan, imtihanda da yuxulayıb qalasın. Yəni, hələ imtihan olmayıb. Ona görə də bitmişdik bir şey yoxdur, anı çıxırıq. Sən yata bilərsən imtihandan qabaqki gecəni tez. Axı, ikinci tərəfdə bizə gərəkçə verir ki, yaxşı gecə yuxusu yatmaq, yəni daha yaxşı, sənə daha çox kömək edəcək, uğur qazanmağına daha çox kömək edəcək. Ona görə orada ola bilər yox, sən bunu eləməlisən, məsləhət verir. İkinci tərəfdə də niyəsini açıqlayır. You ought to go, you should go olardı. Ona görə doğru cavab C variantıdır. You would rather go. Yəni, belə deyək də, səndən olsa daha tez yatardın, tərcümənin düz gəlməyəcək. Would go da